Tərtərdə 2 yaşlı uşağı qəsdən öldürməkdə təqsirləndirilən 22 yaşlı Elmir Hüseynovun ibtidai istintaqı başa çatıb. Cinayət işi baxılması üçün Gəncə Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Dəhşətli qətl hadisəsi ötən ilin iyul ayında törədilib. 2020-ci ilin iyul ayının 2-si saat 19 radələrində Tərtər rayonu Hacıqərvən kənd sakini 2 yaşlı Ömər Ağazadə ağır vəziyyətdə xəstəxanaya aparılıb. Uşaq aldığı xəsarətlərdən bir gün sonra xəstəxanada dünyasını dəyişib. İstintaqa məlum olub ki, uşaq başına kürəklə vurularaq qətlə yetirilib. Faktla bağlı Tərtər rayon prokurorluğunda cinayət işi başlanılıb, müvafiq ekspertizalar təyin olunub. İlkin istintaqla cinayətin 22 yaşlı Elmir Hüseynov tərəfindən törədilməsinə əsaslı şübhələr müəyyən edilib. O şübhəli şəxs qismində tutularaq istintaqa cəlb olunub. Tərtər rayon prokurorluğunda Elmir Hüseynova cinayət məcəlləsinin 120.2.9 təqsirkar şəxs üçün aşkar surətdə köməksiz vəziyyətdə olan adamı öldürmə maddəsi ilə ittiham elan edilib. İbtidai istintaq yekunlaşandan sonra iş baxılması üçün Gəncə Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Cinayət işi hakim Faiq Mahmudovun icraatına verilib.